yaşamalıyıq ya da vuruşmalıyıq. Hep Türk dünyaya doğuranda döyükçü kimi doğulur. Bu insanlar, bu Allah Teala'nın da bir Gövsü hadisi var. Deyir ki, dünyanın düzelişi Türk ordusundan asılıdır. Benim ordum Türk ordusudur. İslam'ı da Türk ordusu yaşatacak, saklayacak. Dünyadaki adaleti de Türk ordusu saklayacaktı. Bunu ister istemez dünya birliği bunu geçtiz kabul edecekti. Değerli izleyiciler, Kanal Olsun Efe'nden sizleri salamlıyorum. Efe'de ben Şamimi sizinleyim. Konağım ise yazıcı publisist Əsahib Əroğlu. Əsahib müəllim, hoş gördük sizi. Hoş vaxtınızda görüşürüz. Esselamun aleykum, rahmetullah ve berekatuhu. Günaydın. Çok sağ olun Əsahib müəllim. Əsahib müəllim, Ermənistanın son təxribatından sonra sizinle ilk dəfədir görüşürük. Bu sərhəddə baş verənlərdən sonra Azərbaycan ictimaiyyətində müxtəlif fikirlər yer aldı. Belə ki, kimi 80 şəhidi nəyin müqabilində verdik deyə sual etdilər. Kimi də tarixi torpaqlarımız olan Zəngəzur və Göyçənin bir sıra yüksəkliklərində Azərbaycan ordusunun nəzarətinə keçməsini düzgün hesab etmədi. Hətta buna görə Azərbaycan Prezidenti İlham Əliyevi həm Azərbaycana, həm də erməni xalqına qarşı cinayətdə suçlayanlar oldu. Sizcə Zəngəzur və Göyçənin tarixi torpaqlarımız olan bu ərazilərdə bəzi yüksəkliklərin Azərbaycan ordusunun nəzarətinə keçirilməsi doğru addımdırmı? Vallahi bu bilmirəm kim nə fikirləşir, nə deyibdi, elə bir məlumatım yoxdur ki, kim belə falan bəsməkən. Azərbaycan çox gözəl bir prezidentin sözü var. Destimilasiya getməyən yerdə kim deyə bilər ki, biz hardayıq? Ermənistanın niyyəti, erməni daşnaq haşizminin niyyəti Rusiya ilə birləşib bütün Qarabağı, nəinki indiki aldığı, işğal etdi 30 yerdən hamısını özünə keçirmək istəyirdi. Bizdən indi Rusiya da elə vəziyyət gətiribdi ki, indi Rusiya, bilirsən, İlham Əliyevlə şərait yaratdı ki, o 44 günlük müharibədə ermənilərin tərəfin saxlamadı, qoşunların bir növü də belə şey vəziyyətdə saxladı. Biz də sağ olsun türk qardaşlarımızın köməyi ilə, hər cür dəstəyi ilə biz 44 günlük zəfər çaldıq. Erməni daşnaq faşizmi nə qədər aradan götürülmüyüb, o daşnaq sütun partiyası nə qədər ləğv olunmuyub, bu proses gedəcəkdir həməşə. Hələ az eləyibdir. Biz bütün o yüksəkliklərin hamısını götürməliyik ki, ey daşnaq faşizmi, buna bizə imkan verirsə Rusiya, Rusiya sağ olsun, biz adı, biz ermənilərin həmməşi 200 ildir bizi qaldırıb Rusiya qarşı birləşib Rusiya ilə bizi qırıbdır. Bütün soyqırımlar Rusiyanın, Velikorus daşnaq faşizminin imperiyasının himayədəri altında bizim başımıza bu 200 ildə oyunlar açıb bütün torpaqlarımızı ələ keçiriblər. Əlbəttə, bugün heç cür onu deyil. O Amerika onsuz da Biden qatı türk düşmənidir. O nə deyir desin, o birisi kim nə deyir, Fransa dövləti ümumiyyətcə türk dünyasının əleyhinə olan bir dövlətdir. Nə deyirlər desinlər, biz burada haqq iş görürük. Hətta bu işi biz 1991-ci ildə May ayının 13-də Qarbaçov bəyənmədiyimiz Qarbaçov belə bir göstəriş verdi. Nədir bizim o dövrkü prezident Ayaz Niyazoviçə? Bir həftə ərzində orada, Dağlıq, Qarabağda pasport yoxlama rejimi həyata keçirin. SSR ordusunun rəhbərliyi altında. O vaxt çox zəif tərpəndi Ayaz Niyazoviç. O vaxt, məsələn, Rus ordusunun köməyi ilə bizim amonçular Cəbrail ərazisində 14 kəndi ermənilərdən boşaltdılar. Ermənilərin özü qaçdı, getdi, bir erməni burnunda qanatmadıq. Kömək dilədi, köçüb getsinlər. O dövrdə Füzuli rayonu ilə Ağdamı rayonu çox aciz tərpəndi. Çox belə təpərsiz tərpəndilər. Nə Füzuli sərhədindəki erməni kəndlərində, nə də Ağdam rayonunun
Sərhəd kənddə bir erməni kəndində pasport işi, birinci növbədə əsgəranda pasport rejimi, ondan Xan kəndində pasport rejimi yoxlanmalı idi, nəyin baxasında olursa olsun. Bir həftə bizə vaxt verdi, biz ondan istifadə edə bilmədik. Ona görə də bu indiki vəziyyətdə bizim, indi çoxu deyir ki, ay Xocalı, ondan sonra Ağdərə, Xan kəndi, bəs ermənilərin, rusların işğal altındadır, bunun söhbətini niyə eləmirsiniz? Bunun söhbəti İlham Əliyi bu gecədə həll eləməkdə ondan addadır. İndi bizə imkan verir ki, bu şərait, bu Ukrayna, Rusiya müharibəsi falan bəs məkən, biz erməniləri məcbur eləyək ki, gəlin ya sərhəddi təyin eləyin. Bütün Ermənistan onsuz da Azərbaycanın tarixi torbağı da tək nədir, Göyçöy ilə Zəngəzur deyil axı. Həm də Qarabağ torpağı deyiriksə, bütün bu xanlıq söhbəti ilə gedirsə, Batabatdan bu üzə, Naxçıvanlar, hamısı oradan bu üzə, hamısını Qarabağlılar deyirlər. Qarabağ torpağıdır, Zəngəzur da, ondan sonra Göyçənin də aşağı hissəsi o Qaraqoyunlu dərəsinə qədər, hamısı Qarabağ torpağıdır. Əgər söhbət Qarabağdan gedirsə, bu torpaqlar bizimdir də. Bu, indi nə Sovet dövründə xət çəkilməyib, bir Xalq Cümhuriyyəti dövründə xət çəkilmişdi ki, bizim torpaqlarımız haradan hara keçir. Bütün Naxçıvandı, Zəngəzurdu, ondan sonra nədir, Göyçə Gölünün biz tərəfi olan hissəsidir, oradan gedir Qaraqoyunlu dərəsidir, Dilcan dərəsinin bir hissəsidir, bunların hamısı Xalq Cümhuriyyətinin qəbul elətdiyi 114 min kvadrat kilometr əraziyə daxildir. Bu torpaq bizimdir. İstəyirsiniz, əgər biz də həqiqi mənada biz Xalq Cümhuriyyətinin davamçılarıyıq, belə də qəbul eləmişik. Bu torpaqlar bizimdir də, bunu Rusiya məcburi alıb verirdi də. O vaxtı da hələ Məlim Nərman Nərmanovu aldatdılar, nə oyun oynadılar. Çünki Nərman Nərmanov patişah dəyildi, o da Pankratovudur patişah. O vaxtı Azərbaycan Komünist Partiyasının birinci katibi komünist idi, sonra şey nə oldu, o Kirov oldu, ondan sonra yenə də Mirzayan oldu, ondan sonra yenə də Çaxalo Xaxol oldu, sonra yenə də bir Rus Polyanisk oldu, sonra bir erməni Ruben oldu, sonra 33-cü ildə Mircəfər Bağırov gəldi. Ona qədər Azərbaycanın patişahı Azərbaycanlı olmuyub, türk olmuyubdu. Rus olub, erməni olub, Ukraynalı olubdu, yenə də erməni olubdu, onlar da bildiklərini eləyiblər. Çünki bu mövzuda bilmirəm, indi siyasətçilər kimsə, mən siyasətçi deyiləm, mən həqiqəti danışan adamam, özümdə tarix boyu bu tariximizlə maraqlanmışam. Bugünlərdə də bax dediyim kimi mənim Azərbaycan tarixi dünya çapında kitabım çıxacaqdır. Mən hətta hərdən baxıram ki, hərə də biz kökümüzü düzgün müəyyənləşdirə bilmirik. Nə Anadolu tarixçiləri, nə də bizim Azərbaycan tarixçiləri. Türkün tarixin tam mənası ilə nəhat edə bilmirlər ki, Türk dünyasının tarixi nədir? Türk dünyasının tarixi kitabı yazılandan sonra dünya tarixi yazılmalıdır. Çünki dünya tarixi başdan ayağa fiksiyadır. Çünki tarix elə əvvəl deyirlər ki, güya insan meymundan əmələ gəlib. İndi deyirlər, yox, insan zənci qara dərilərdən güya Afrikanın şeyində əmələ gəlib, sonra gəlib gedib çıxıbdı. Sibir torpağını oradan yayılıb dünyaya. Gör, bizi nə cür ələ salırlar. Çünki bütün millətlərin kökün qurdalayanda gedib türkə çıxır. Prototürk dilinə çıxır. Çünki 13 milyon il dünyanın prototürk tarixi olubdu su basmaya qədər. Bax, o tarixi gizləyirlər. Mən bunu aşkar kitabında yazıram. Bunu özə türk kimdir? Heç öz türk mənşəli insanların yox. Türk özünə tarix yazmayıb. Türk tarixin hamısını sonradan, nə bilim, bir 100 ildir belə bu illərdə maraqlanırlar da türkün özü türk tarixi ilə. Ondan əvvəl türk tarixin, dünya tarixi yazanların hamısı türkə düşmən insanlardır. Türk dünyasına görsün, bilməm, harada oxumuşam, bilməm, demişəm sizə, deməmişəm. Gör, nə günə qalıb ki, Rockefeller, milyarder, deyir ki, mən istəmirəm millətlərin tarixi gedib türkə birləşsin. Gör, bu tarixçi də deyil, bu Kakoydun, bu bir qan soran bir adamdır da. Mən bütün milyarderlərin hamısını qan soran adlandırıram. Bunlar milyonlarla insanın qanını sorub özlərini milyarderiyik, nə bilim, triyarderiyik filanıq, bəs məkəni yeri dünyanın tarixi qalıbdır. Tək-tük
adamların elindeki ay şahsi mülkiyet güya dünyanın keyfiyyətidir. Əsab məlim, elə sizin də dediyiniz kimi bütün Ermənistan Azərbaycan torpağıdır. Prezident özü də Laçına səfərində qeyd edib, orada çıxış edib ki, delimitasiya və demarkasiya prosesi olmadan heç kim bizi ittiham edə bilməz. Heç kim sərhəddin haradan keçdiyini bilmir. Yəni, bu proses başa çatanda onda bizə kimsə iradını bildirə bilər. Bu prosesin başa çatması da göründüyü qədər çox çətin olacaq. Çünki sizin də dediyiniz kimi təkrar edirəm, Ermənistan ərazisi ilə Azərbaycan torpağıdır. Bu halda bu delimitasiya, demarkasiya, yəni sərhədlərin dəqiqləşməsi məsələsi necə həll olunacaq? Ancaq Ermənistanda daşnaq, sütun, terror təşkilatı ləv olunmayınca, susdurulmayınca bu proses gedəcəkdir. Erməni daşnaq faşizmi yerində oturulmayınca bunu ya biz oturtmalıyıq, ya dünya birliği oturtmalıdır ki, bu erməni millətinin də üçüz açılacaqdır burada. İndi söhbət, indi şey Biden belə dedi, nə bilim, onun spikeri gəldi, belə dedi, biz özü yaşamalıyıq ya da vuruşmalıyıq, Türk dünyaya doğuranda döyükçü kimi doğulur. Bu insanlar, bu Allah Teala'nın da bir qövsü hədisi var. Deyir ki, dünyanın düzəlişi Türk ordusundan asılıdır. Mənim ordum Türk ordusudur. İslamı da Türk ordusu yaşadacaq, saxlayacaq. Dünyadakı ədaləti də Türk ordusu saxlayacaqdır. Bunu istər-istəməz dünya birliği bunu geç-tez qəbul edəcəkdir. Nə qədər o çirkin adamlar var ortaya düşüb. Türk əleyhinə, türkçülük əleyhinə, ay bu pan türküs, ay bu belə şey deyil. Mən, indi sən də hərdən bir də maqüya millətçi kimi söyledim, mən millətçi deyiləməyim. Mən ruh adamıyım, həqiqəti deyirəm. Din adamı o adamdır ki, o özün fiziki varlıq, cismani varlıq, yox, ruhu varlıq, yəni gözə görünməyən hissəsini bir ruza verdirir. Mən ona görə deyirəm ki, istər dini məsələdə, istər siyasi məsələdə, istər ictimai məsələdə, istər başqa-başqa, nə bilim, həyati məsələdə, milli əxlaqda, dəyərlərdə, hamısında mən ruhu can kimi çıxış edirəm və ruhu canımdan gələn sözləri deyirəm. Mən burada nə siyasətçiyəm, nə millətçiyəm. Mən Türk ruhuyam, Türk ruhu ilə danışıram. Və ona görə də indi Eydər Əliyevin oğlu İlhamın bugünkü bu addımın qiymətləndirirəm, dəyər verirəm, çox düzgün eləyir. Burada indi o kimsə Amerikada oturub, ay belə filan oldu, ay bu işğalçıdır, ay bu boş sözlərdir onlar. Bizi torpağımızı almaq üçün vuruşmalıyıq da. O görə yaxşı Amerikada oturan desin, Biden desin ki, ay Rus işğalçı, gedib oturmuşsan Xan kəndində çıx oradan. Bunu deyir açıq, açıq demir, o Rusiyan tərəfi 30 ildir Rusiya ilə birləşmiş də Fransa, Rusiya başımıza boyuna gətirdi. Əksinə müdafiə edirlər. Amerikanın nümayəndələr partiyasının sədri Nancy Pelosi Ermənistan səfərində Azərbaycanın hücum etdiyini dedi, Azərbaycanın təcavüzkar hesab etdi. Bir də o Rus ordusu gəlib oturubdu Xan kəndində, onu demir. Biz deyirik ki, ay erməni. Burada yaşamaq istəyirsənsə, gəl sərhədlərimizi təyin eləyək də, təyin olunmuyor sərhədi, sənət də tapırlar. Çünki bütün o torpaqlar Azərbaycan Xalq Cumhuriyyətinin qəbul etdiyi tarix hamısı bizim xeyrimizədir. Orada Rusiyanın başqa sənəti yoxdur, xərtəsi yoxdur. Prezident özü çıxışında qeyd edib ki, 19-20-ci əsr, hətta ondan əvvəlki dövrlər, xəritələr bizdədir. Torpaqların kimin harada yaşaması xəritələrdən müəyyən olunur. Nədə müəyyən olunur? Bu, bütün dünyadakı xəritələrdə var. O arxiv sənədlərində, bu erməni ilə bilir. Dünən sırayın ortaya düşüb ki, qışqırmanın deyil, ha? Erməni daşına faşizmi, məsələn, mən Gürcistanda yaşayan mən türklərdən də narazıyam ki, niyə Gürcistan tarixində yazır ki, güya bura Cənubi Qafqaz, güya qədim xalqlar ancaq ermənilərlə
Gürcülərdi. Niyə yazmır ki türklərdi? Alban türkləri, sağ türkləri, as türkləri. Burada həmişə türk olub. O göy türk gəlməmişdən. Görsən işinə bizim tarixçilər nə də nədir? Türkiyə tarixçiləri ilə aparıb göy türkdən o tərəfə gedə bilmirlər. Ki bura türk torpağıdır. Hər Anadolunun özü də türk torpağıdır. Türk. Bura Səlcuqlar gəlməmişdən öncə olubdur. İndi söhbət burada müsəlman türkündən, filan türkdən gedir. Bu türk dilinin, oğuz türkünün kökü Azərbaycan Asina dediyimiz, Çinlilərin Aşina dediyi Sumer türklərinin, As türklərinin birləşmiş qolunun bir hissəsini burada sıxışdırılarkən Erkanagon vadisinə gedib düşməyi ilə bağlıdır. Yəni onlar oradan sonra dikəlif gəlirlər, dikəlif gəlirlər, gəlirlər, görürlər ki, burada hamısı Oğuz dilində danışan türklər də qarışırlar bizə. Əgər burada türk olmasaydı, Səlcuqların hamısı çoxdan farslaşmışdı və yaxud da gəlif Anadolu dərəfləşmişdi. Əsəb məlim, elə bu istiqamətdə bir məsələyə də toxunmanızı istəyirdim. Dini bilgiləriniz də kifayət qədər var. Bu sonuncu dəfə Ermənistanın təxribatından sonra və Azərbaycan ordusunun qətiyyətli cavab əməliyyatından sonra Azərbaycan ordusu bilirsiniz ki, 80 şəhid verdi və xeyli də yaralımız var. Bu şəhidlərimizin yas mərasimlərində çox xoşa gəlməz hallar müşahidə olundu. Bu barədə İctimaiyyət nümayəndələri də etirazını bildirdi. Bu bir qrup insan yas mərasimlərində ya Hüseyin, ya Əbülfəz deyə qışqıraraq öz fikirlərini ifadə edirdilər. Sizin bu məsələlərə münasibətiniz necədir bir ziyalı kimi? Bu məsələyə münasibətim çox belə olduqca o türlə demişkən kötüdür, çox pisdir. Çünki sən hesabını apar, mən demirəm, həmişə bir haradasa bu ermənilərin soyqırı ilə bağlı erməni terrorçularının Azərbaycanda törətdiyi terror hadisənin xronologiyasını yazmışam, eləmişəm. Siz hesabınızı aparın ki, ən böyük birinci soyqırım tədbirində 2005-2007 ən böyük zərbəni Zəngəzura vurub erməni daşınaq terroristlər. Çünki o vaxt Qazaqlarla birləşir, orada böyük qətliyan törədiblər. Mən o bir hekayə şəklində yazmışam Səkkarsu Vaveylası, Səkkarsur dağında. O vaxtı deyək, görüblər ki, İran tərəfdən bir dəstə şaxsey, vaxsey, vira-vira gəlir, bizimkilər qışqırıblar, ay qardaşlar gəlir, ay qardaşlar gəlir. Gəlib bunlara çatan kimi bu şaxsey, vaxsey deyənlər silahlarını çıxardı, bizimkiləri qırıblar. Bir də görürək ki, bunlar erməni daşınaq terroristləridir. İndi nədir bu qatil, nədir o prezident onsuz da elə qatil demək olar, elə qatildir. İbrahim Rəisinin adamları gedir Ermənistanda şəxsi vaxsi deyir. Bizim bu o sən dediyin o şəxsi vaxsi vuran o düdəmələr deyir ki, ermənilər şiəliyi qəbul edir. Gör, oyuna baxın. Əkşi, mən bilmem, tez-tez onu deyirəm orada burada. Mən dedim ki, gedirəm mən də Əhl-i Beyt sevdalısıyam da, çünki məni elə tərbiyə ediblər. Hənifi məzhəbinin daşıyıcısı olsam da, o namazı qılsam da da, əzəm böyük imamın, imamımızın da, onun əslində öz adı da Numandı adı. Öz də əsli Farsdır. 7-ci imam 6-cı imam Cəfəri Sadiqində oğulluğu da anası dul qalmışmış. Bu gedibdi 6-cı imam Cəfəri Sadiqə. Onun namazı necə qılmaq lazımdır? İlk onun qaydasını yazan adamdır. Ona görə ona böyük imam deyirlər. Həm də Haqq məzhəbinin elə birincisi ilə Hənəfi məzhəbidir. Ki bizə böyük də Əhl-i Beyt sevdası var da, dedim ki, bu soydaşlarımla gedim görüm, bu İmam Rıza'nın məşədə gedim onun ziyarət edeyim, qəbrin, məqbərəsinin. Ondan bir dəfə də haradasa 90 nəfər şeyə soydaşlar, tək mən güya də bu qolu bağlı namaz qılanam.
Bir de 48 nəfərlə də Kərbəlaya getmişəm ondan bir il sonra. Əşi, illə dəhşət vəziyyətdir ki, mən ona görə deyirəm ki, şiəlik məhzəb deyil, hakimiyyət uğrunda mübarizə aparan qrupların siyasi dini cəryanıdır. Ondan ələvilik də belədir, vahabilik də belədir. Bunun üçü də dini siyasi cəryanlar, bunlar məhzəb deyirlər. Məhzəb namazı, orucu necə qılma, zəkatı necə vermək, onun qayda qanunların haqqında haqq məhzəbin özdə imamlarının hamısı təsəvvüb məktəbi keçmiş insanlardır. Onlar heç vaxt hakimiyyət söhbəti eləmiklər, namazı belə qılarlar, ondan sonra bunu belə eləyirlər. Bunun aralarında təktük xırda para fərqlər var. Bunun heç bir ziyanı da yoxdur. Bunların hamısının imamlarının arxasında durub biz namaz qılırıq. Onlar bizim imamın arxasında namaz qılırlar. Amma bu şiəliyin gedib o qumda təhsil alan insanların heç birini İslam, onlar dindən çıxıblar. Onlar İslam deyirlər. O İslam adı da o İran Cumhuriyyətinə haram olsun o İslam sözü. Çünki o kişi bir amili ki, durur bunların Ərdəbildə imamları, deyir ki, Kərbəlanı ziyarət eləmək, Kəbəni ziyarət eləməkdən qat-qat üstündür. Güya orada biz Allahın evin gedib ziyarət eləyirik. Bu İmam Hüseynin qəbrin ziyarət eləyəndə Allahı ziyarət eləyir. Gör bunda. Bu tam dindən çıxmış adam deyil, Nəhlətullah Yezid'də bu amili qorxul adamdır. Bu dindən çıxır, bu söz o deməkdir ki, sən İslam döyürsən. Bu nə hayasızlıqdır. İndi mən, görün bizim də məsələn, mən çox narahat olam ki, məsələn, Ərdəbildə yüzlərlə, minlərlə adam ağzını açıb ona tamaşa eləyirlər. Görün biz nə qədərə savadsız vəziyyətdə qalmışıq. Biz İndi 21-ci əsrdə biz sünnişiyə söhbət eləyirik. Ya ki, 21-ci əsrdə din söhbət eləyirik. Bu köpəyolun xaşbərəsləri inkvizasiyadan sonra dini tulladı, dedi, dövlətdən uzaq olmalısınız. Elə də olmalıdır əslində. Elə də olmalıdır. Dövlətçilik nədir? Dini gətirib ora soxmaq nədir? Din ancaq halal insan tərbiyə eləyə bilirsən, elə eləyə bilmirsən də gedə evinin içində illə hoqqa çıxar, mayallaqar. Nə bilim, şahsi də deyil, vaxsi də deyilə. Bizim ən böyük belamız, mən yazmışam da, Denişlər Komitəsinə də, oradakıların da hamısı jülihlərdir. Qafqaz Müsəlmanları İdarəsində, hamısı bu şey törədən onlardır. Mən demirəm ki, 2010-cu ildə, 11-ci ildə Məşədə getdim, 12-ci ildə də Kərbəlaya getdim. Baxıram ki, hər gün İrandan 6 avtobus gəlir. Bizim burada gəncləri, nə bilim o, özün şiə adlandıran Qərb Azərbaycandan bura gəlmişləri, Gəncədəkiləri yığıb aparırlar. Qumda bunları başlarına göz oyun açırlar ki, ay bu, Ömər belədir, nə bilim, Əbu Bəkir belədir. Ki, bunlar bu əhli, bütün o müsəlmanların Cahar yar kimi, dörd yar, dörd qardaş kimi qəbul elətdiyi Əli Rəşidi xəlifələrinin başının haqqında 100 oyunlar, hekayələr düzəldirlər. Nə bilim, bu nədir o, Fironların nə fırılda hekayələri var, hamısının Həzrət Ümərin adına çıxırlar. O qəndərə avırsızlıq həyata keçirir ki, bu şiə ülamələri, xüsusən o ayətullərə, mən ona görə deyirəm ki, siz diyanidir, Ruhullah Xomeynidir, bu Əli Xamineynidir, bunlar beynəlxalq dərəcəli avantüristlərdir. Yetişdirdikləri də o deyə amilidir, nədir o Ərdəbil imamı. Elə İrandan söz düşmüşkən, Əsad müəllim, bugünlərdə İranda çox ciddi etirazlar baş alıb. Bilirsiniz ki, bir neçə gün öncə bir qadının hicabını giyinmədiyi 22 yaşlı Məhsə Əminidir. Onu polisdə öldürüblər, ona görə də etirazlar ölkəni böyüyüb, bəli. Bu, Molla rejiminin sonunu gətirə bilərmi bu etirazlar? Hər bir cür öz düşüncəsini paylaşır. Yox, onu ondan axırı gətirə bilməz.
getirmeyecekti de. Ama molla rejiminin ağrı gelmeliydi. Ben bir dene burada söz deyim. O çıxışlarda da baxıram Cənubi Azərbaycanın o fəallarını, siyasətlə məşğul olanları. Mən bir söz deyim. Bunu hökmə istəyirsən o Mahmud Əli Göyrəqani də onu çağır öz, nə bilim, nə cür əlaqə yaradırsan. Deyirən ki, bir aqsaqqal, ruh adamı var ondan. Türk ruhunun daşıyıcısıdır. Deyir ki, Güney Azərbaycan Milli Oyanış Hərəkatı adını belə yazsınlar. Güney Azərbaycan Ümumtürk Milli Oyanış Hərəkatı. Ümumtürk sözü ora hökmən yazılmalıdır. Bilirsən, Güney Azərbaycan Ümumtürk Milli Oyanış Hərəkatı. Bura tək Azərbaycan dediyimiz Azərbaycan türkləri yox. Bura Afşar türklərində qatmaq lazımdır. Bura Türkmən türklərində, bura nədir? Qaşqay türklərində qatmaq lazımdır. Ümum türk. Bu hərəkat bütün o birisi hərəkatlarla birlikdə o Kürt hərəkatıdır, o Ərəb hərəkatı var, Bulustan hərəkatı var. Bunlarla orada nə bilim talışlar var. Bunların hamısı eyni şəkildə hüquqi dövlət qurmaq uğrunda molla rejimini sıradan çıxartmalıdırlar. Orada hüquqi dövlət qurulmalıdır. Hüquqi dövlət qurulmalıdır. Ondan sonra özdə paytaxtı da Tehran olan hüquqi dövlət qurulmalıdır. Ondan sonra o İran sözün əsasca Güney Azərbaycan yazılmalıdır. Güney Azərbaycan Türk Cumhuriyeti paytaxtı Tehran olan Cumhuriyeti yaradıldıqdan sonra Azərbaycan Respublikasının onun birləşdirməsi bir saatlik işdir. Çünkü İran sözünün özü qeydirmə addır. Oranın adı ancaq Güney Azərbaycan olmalıdır. Eğer biz olmasaydı, yine Azərbaycan olmalıydı. İndi Şimali Azərbaycanla da Güney Azərbaycan Türk Cumhuriyeti birləşdirəndə olacaqdı Azərbaycan Türk Cumhuriyeti. Bu da tarixin 21-ci əsrin bizim qarşımıza qoyduğu, biz istəsək də istəməsək də bu hadisə gedəcəkdi, bu olacaqdı. Farsda buna imkan verəcək. Hacı Fars kimdir? Fars ağır imkan verəcək. Fars biz millətlə deməli işləməliyik, oradakı Türk qardaşlarımızla. İndi bu deyir, Təbriz belə bu ay bunun sərhədləri sənin bütün Tehran'da yaşayanların hamısı ya Türkçe danışan Türklerdi ya da asimilasiya olunmuş Türklerdi. Onların için iş aparmak lazımdı. Tehran kimdi ki? Tehran Qacarların mülküdür da, mülk olan yerdi. Mesela en büyük günahı Təbriz'e, Təbriz'i görür, Təbriz'i Təbriz eləyən Hülakı xan olub. İlk defa onu böyük bir imperiyanın paytaxtı eləyirdi. Sonra gələnlər Təbrizi sıradan çıxardı. Sonra Təbrizi Təbriz eləyən deyək ki Şah İsmail Xətəri olub. Şah İsmail Xətəridən sonra bütün övladları Təbrizi hörmətdən salıbdı. Təhmasi Təbrizi köçürüb Qəzvinə, nə bilim, o birisi nəvəsidir, nəticəsidir o Qəzvindən İsfahana, daha da bunları aparıb şeyin içinə soxurlar da bu nədir? Fars. Farsda çox, ya Fars yoxdur, Fars elə belə mən Məşəddə də hamını görmüşəm Türk dilində danışır. Qumda da olmuşam, hamını görmüşəm Türk dilində. Tehran'da da hamı Türk dilində danışır. Mən orada görməmişəm, bir dənə Fars Məşəddə danışırdı, Türk dilində danışırdı, bir axmaq iş gördü, dedim, Fars eşşəyə heyl eləməyin. Bunu elə şişirtmişik ki, ay Fars belə, ay Fars, Fars dili şehir dilidir, ay bu Ərəb dili elmi dilidir. Bizi gör, biz vırışmaq üçün doğulmuşuq. Görürsən, ancaq qılınc əlimizdə olur da, indi də məsələn sizin o vəsiləri xanımdır, nədir o sizdə bir veriliş aparan, deyir ki, əskərləri 20 yaşından sonra aparsan, ay ki, Dədə Qorqud deyir ki, 20 yaşından pəhləvan olan olacaq, 20 yaşından pəhləvan ola bilməz. Burada o Müsalə xanımdır, Nəv xanımdır, o deməlidir ki,
Uşağı yaxşı yedirtmək lazımdır ki, 18 yaşında bayağı döyükçü uşaq olsun. Uşaq pulu versin hükümet uşaqlara. Elə məsələ ondadır. Şərait olsun, valideynlər... Uşaq pulu tələb edənlər də çox oldu ki, oğlumuzu, evladımızı əskər göndərir, amma sonunda şəhid gəlir. Bəs indi budur da, indi burada da mən də deyirəm ki, biz prezidentə təsir eləmə gücümüz yoxdur da, bunu deməli, xalqla bir işləməliyik. Böyle Azərbaycan qadınları, dəfələrlə mən elə deyirəm ki, kişilərdən qat-qat qeyrətlidir. Çünki kişilərdə bir içinə bir qorxu hissi var. İş tapa bilmir, ancaq elə gündəli çörəyi mən hardan çıxardacağım, onu fikirləşir. Çünki məhsizə yox, fabrik yox, zavod yox, belə böyük şirkətlər yoxdur ki, deyək ki, burada 10 min adam işləyir, ay burada bir şirkət açıldı, 5 min adam işləyir, deyər, şeydə agropark yaradırıq. Bunun hamısı fırıldar işlərdir, belə başa düşmürəm bunlar. Niyə bu məsələdə Azərbaycan hökumətində bir ləyaqətdə adam yoxdur ki, xalq işlə təmir eləmək lazımdır. Bu xalq işsizdir ki, dağılıb dünyanın hər yerinə. İndi də şeydə, Rusiyada basacaqlar çoxun, şeylə, nədir, Ukrayna döyüşəsə də orada qırılacaqdır. Rusya qismən səfərbərliyi elan edib. Yəni, qismən səfərbərliyi elə deyil. Xeyli Azərbaycanlı da gedəcək o... Əlbəttə gedəcəkdir da. İndi Putin vəzifədən çıxarmayacaq, onun yerinə bir Qarbaçov kimi adam gəlib, qoşuna Ukraynadan çəkməyəcək, bu müharibə gedəcəkdir. Mən elə əvvəldən 3 il vaxt vermişəm. Əgər bu proses qabağa alınmasa, 10 il də çəkəcəkdir. Axırda ki, bu Putinin... Arxasından dəyəcəklər, onun yerinə babat bir adam gələcək, o da qoşunu çəkməlidir. Çünki Ukrayna xalqı dirənifdir ki, mənim ərazimdən çıx, sən işğalçı. Ay faşist, sən mənim torpağımdan çıxınam. İndi hamısı ki, Rus ordusun faşist ordusu adlandırır da Ukraynalılar. Özü də eyni millətin nümayəndələridir də. Çox sağ olun, Əsaf müəllim, təşəkkür edirəm. Tamam.